Hə, salam, hər vaxtınız xeyir olsun. Ay elimiz, obamız, cəmaatımız. Sizi bu Qarakənddən salamlayıram. Qarakənddir bura. Şərəfsizlər buradan bizim kəndlərə çox mərmi atırdı. İndi qoyub gediblər. Özümüz gəzirik. Bu da bunların o adını deməyə ayıb eləyirəm, adını demirəm. Nəsə onların bir qalığıdır. Qarakənddəki heykəldir. Bax, bu Qarakənddəki heykəldən elə bilirəm, əmoğlum bu gün təbrik eləmək daha gözəl hədiyyə olar. Hə, səni təbrik eləyirəm, əmoğlu. Allah sana dəyməsin, Allah səni var eləsin. Sənin kimi ağsaqqalı elimizdən, obamızdan əskik olmayasan. Sən də çox əziyyət çəkdin, sən də çox zülmlər gördün bu Qarabağ torpağında. Şükür Allaha, bu günləri belə bu azad olmuş torpaqdan səni salamlayıram. Həmişə uca olasan, Allah səni qorusun, var olasan. Öpürəm səni, əmoğlu. Allah sənin kimi ağsaqqalları bizə çox görməsin. Var olasan.